Elə bir ki, Allah Taala ona bilik vermişdi ki, sən elə hara getdi fəxri fərman aldı, hara getdi belə necə deyim, irəlidə birinci yerdə oldu. Şöhrət 44 günlük haqq savaşımızda da birinci olmağı bacarır. Ölümsüzlüyə qovuşaraq. O vətən müharibəsində şəhid olan ilk hərbi həkimdir. 27 sentyabrdan döyüşlərə qatılan Şöhrət 100-ə yaxın yaralı əskər və zabitə yardım göstərir. 2 gün içərisində bir çox mühüm tapşırıqları icra edir. Neytral zonada və döyüş bölgəsində də qalan yaralı və şəhidlərimizi çıxarda bilir. Sonuncu dəfə sentyabrın 29-u su qovuşanda yaralıları döyüş bölgəsindən uzaqlaşdıran zaman düşmən tankı ilə üz-üzə gəlir. Qardaşım görüb tankın ləyinin ağacların arasından çıxmağının öz tabeli silahı ilə əvvəlcə havaya atəş açıb. Yanındakı o döyüş yoldaşlarından, hansı ki o sağ qalanlar, qardaşım onları xilas eləmişdi öz canı hesabına. Onlar danışdılar hamısı mənə ki, yəni, şoför özü belə, sürücü belə, özü belə görmüşdü ki, onu ki, Grand Talyot'la həmin maşını vurub partlatmaq istəyəndə qardaşım tapança ilə o düşmənin həmin o şəxsiyyətini vurmuşdu iki nəfəri. Amma sonra onların tankın üstündəki o təşrifə pulamiyotla həm Naufəli, həm Şöhrəti vurmuşdular. Valideynlər deyir ki, Şöhrətin qəlbi ta uşaqlıqdan vətən eşqi ilə döyünürdü. Atası Şakir Qasımov 1-ci Qarabağ müharibəsində iştirak edərkən onun cəmi 1 yaşı var idi. İllər keçdikcə Şöhrət sanki hər şeyi daha yaxşı dərk etməyə başlayır və suallar verirdi. Ata, düşmanlar, qonşumuz bizdən nə istəyir, nə torpaq istəyir? Və bu necə oldu? Bəs siz bizim torpağımızı niyə azad eləyə bilmədiniz, işğalda qaldı? Ona deyirdim, oğlum, sən hələ körpəsən. Dərslərinlə məşğul ol, böyüyəndə hər bir şeyi başa düşərsən. Oğlum körpəliyinə elə bir dünyaya həkim gəlmişdi qızım. Mənim arzum idi onu həkim eləmək. Elə mənim arzumu yerinə yetirdi, hərbi həkim oldu. Ölüydü da vətən üçün, bayraq üçün. Elə vətən üçün doğulmuşdu dünyaya, vətən üçün də getdi. Ondan geriyə qalansa ancaq şəkillər, xatirələr və vətənə əmanət iki övladıdır. İgid qəhrəman böyüsün deyə aprel döyüşlərində şəhadətə ucalan milli qəhrəman Murad Mirzəyevin adını da oğluna qoymuşdu. Özünü isə bütün Azərbaycanın qəhrəmanı olacağından xəbərsiz idi. Səbinə Şükürova, Anar Ağazadə, İTV Xəbər.